Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı Sülhməramlı Kontingentinin Sarsılmaz Qardaşlıq 2023 Birgə Təlimi Ermənistanda keçiriləcək. Oxu24.com xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Beynəlxalq Hərbi Əməkdaşlıq çərçivəsində 2023-cü ildə Rusiya Federasiyası Silahlı Qüvvələrinin quru qoşunlarının bölmələri və xarici dövlətlərin milli ordularının bölmələri ilə birgə təlimlərin keçirilməsi planlaşdırılır, deyə məlumatda deyilir.